Salamlar, hər birinizi xoş gördük. Bu günlər sizlərlə bərabər gəlib Niagara'ya çıxmışıq. Niagara şəlaləsinin tam dibindəyəm. Çox qəşəngdi. İndi buraları sizə göstərəcəm. Ətrafı belədir. Kanada bayrağı. Belə. Arxam Niagara şəlaləsi. Belə Niagara gördüyümüz şəlalə. Buradan gəmilər gəlirlər. Gördüyünüz kimi bu Kanada'nın və Amerikanın gəmiləridir. Bura Amerikadır. Bu tərəf isə Kanada'dır. Gedirəm yaxından, daha yaxından göstərəcəm sizə buraları. Dostlar, bu Kanada'ya ait botdur. Niagara gəmisidir. Oradan gələn isə Amerika'ya ait olandır. Bu tərəfdən gəlir. Belə bir şey. Dəhşətli dərəcədə bu su dənələri telefon ekranı düşür. Ona görə heç nə tuta bilmirəm. Doğru düzgün görüntü tutmaq olmur. Amma görüntü dəhşətli həqiqətən də. Gedirik biz də gəmiyə minməyə. Göy qurşağı yaranıbdır burada. Dostlar, belə bir dəhşət mənzərəsi var. Yaxınlaşdırmır hətta. Kamera bir yerə qədər yaxınlaşdırır. Buradan belə gedir. Aşağılar da belədir. Deməli, belə qayalıq yollarla aşağıya doğru düşürük yavaş-yavaş. Buradan gedirik gəmiyə minməyə. İndi birazdan gəmidə olanda sizə videonun davamını göstərəcəm. Belə. Gəldik gəmiyə minmək üçün. Belə bir yerdən keçirsən. Hər gəmiyə girir. Hamı ikinci mərtəbəyə qalxır. Daha rahat görə bilsin yenə. Biz də gedirik ikinci mərtəbəyə. Belə bir şey görürük, gəmi deyil. Amma dəhşət su olur adam, onu bilirəm. Ona görə mən də belə çəkəcəm. Bunlar da Amerikanın gəmisidir. Belə. Yalnız sizə ikinci mərtəbədən göstərəcəm. Hər yeri, millət var burada. Və küləyi başlayıbdır. Baxın, oradakilər də Amerikadakilərdir. Telefon odaklayamadı. Salam Amerika! Hello. Agon, getdik. Bəli, indi hal-hazırda bu gəmini mən idarə edirəm. Gedirik bizim Niagara tərəf. Oradan fırlanıb qayıdacaq. Gəmi kapitanı olaraq sizi özüm şəxsən Niagara'ya aparıb gətirəcəm. Öpürəm hamınızı. Let's go, getdik. Gedəcəyik şeyə tərəf, Niagara şəlaləyə tərəf. Yaxınlaşdıqca sizə göstərəcəm hər anı. Maraqlıdır, özə yaşır. Kodlanır, o gedirik. Videoda şey, bu buralar. Ama ekrana şeyler tökülür, sular tökülür. Ne derece yaxşı düşür bilmirəm. Millet hamısı, hamının elinde telefon var. Yaxından görüntüsü dəhşətdir, elə bir qaynayır nəsə.
Su kaynıyor hele bir. Hele buralar heşnədi, indi qabağa gedirik. Əsas məsələ oradır. Orada dəhşətli dərəcədə bir yağış dənələri var. Belə bir şey deyim sizə, baxın. Burada da adamlar var, dayanırlar oradan baxırlar, yaxın məsafədə. Belə yuxarıdan çox böyük şırıltı ilə tökülür. Ona görə dünyadan böyük əlaqəsidir. Bura Amerika tərəfi, oradan düşürlər, böyle gezə-gezə gəlirlər, bir şəlalərin böyrü ilə. Sonra qaydırlar qala. Belə bir şey. Sizə indi Amerika gəmisini göstərəcəm. Dəhşətli dərəcədə belə dalga yaradır. Yəni, burdakilərə hello eləyəcəm Amerikadakilərə. Hello, hello America. Maraqlı maraqlı şeylər var. Şəhərin mərkəzində çıxandə isə cürbəcür hərəkətdə olan şeylər var. Çönür sizə baxır. İçəridə halk görür. Yəni, şeydir. Cürbəcür uşaqlar üçün belə oyuncaqlı qeymə cürbəcür ayrımın önündür. Şəhər bu formadadır demək olar. Görürsünüz. Qeyri-adi maraqlı bir yer düzəldiblər. Qəfə düzəldiblər. Burada da görürsünüz Joker'i qoyublar, həbsə qoyublar bir Joker'i. Qəşək maraqlı düzəldiblər. Çox canlı düzəldiblər. Adım oxşuyur, real adam oxşuyur. Risk durup hareket edilir, korkuram. Burada da böyle bir şey var. Heykel kimi düzeldirdiler. Canlı heykel, camat yer oturur burada. Bu da buradan şov edir, tramvay boynuna atır. Maraqlı bir şey cəzdirlər burada. Uşaqlar sırayla otururlar, bu da buradan. Birbaşa boğazlarına keçirir şeyi. Buradan həlliqələri. Millət hamısı yığışıb bura. Bir sonraki videolarımdan xəbərdar olmağı istəyirsinizsə, zəhmət olmasa abunə olmağı unutmayın. Təşəkkür edirəm hər birinizə. İzləməyə qalın.
çalışıyor. Gençler burada golf oynuyorlar. Burada şelale axır, üstünden alov çıxır, qayalar gördünüz. Yani yerden buğular çıxır, üstüler çıxır. Şelalenin de başına buradan alov çıxır aradadır. Tam tepesinde. Böyle bir şey. Cürbəcür düzəldirlər, yığırlar bura. Burada cəmaat racing edir. Maşınlarla sürə-sürə gedirlər. Niagara çox qəribə bir yerdir. Həqiqətən. Qəribə çıxır. Getdiyimiz yerdə yolun ortasında böyle tülkünü görə bilirik. Camaat qaçır sırf çəkmək üçün. Tülkü də qaçır. Təşəkkür edirəm hər birinizə izlədiyiniz üçün. Çox sağ olun.